Salam değerli izleyiciler, zahmet olmasa videonu beğenip kanala abone olun. Preylerde Xankəndi Azərbaycandır yazın. Kocalı qatili terrorçu Serj Sarkisyan bugünlərdə Qarabağa qanunsuz səfər edib. Konkret az xəbər verir ki, rəsmi Bakı sülh məramlılardan separatçı hərəkətlə əlaqəsi olan və tərəflərin barışmasına köməklik göstərməyən şəxsləri Qarabağa buraxmamağı tələb edib. Görünür sülh məramlı adı altında Laçın dəhlizini aş-süzənə döndərən ruslar hələ öhdəliyini yox, istəyini yerinə yetirir. Bu da onların mandat məsələsinin aqibətini artıq bəlli edir. Serj Sarkisyan kimi quldur Qarabağa qeyri-qanuni səfər edir və sülh məramlılar da bunu görməzdən gəlir. Ermənistanın keçmiş prezidenti olmuş Sarkisyan rəsmi Instagram səhifəsində terrorist dostları Baku Saakyan, Arkadi Kukasyan, Pargev Sırbazanla birlikdə Qarabağdan foto yayımlayıb və yazıb. Dostlarla. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.